of an ark of terror that Iran has created. Tehran'a bir mesajım var. Əgər İran bizə hücum edərsə, biz də onlara hücum edəcəyik. Bugün İsrailin baş naziri Benjamin Netanyahu BMT Baş Assambleyasının 79-cu sessiyasında çıxış zamanı belə deyib. O qeyd edib ki, İranda elə bir nöqtə yoxdur ki, İsrailin ora əli çapmasın. O, İranın yaxın şərqdəki proksi qüvvələrini də təhdid edib. Burdaşılara və dünyaya da bir mesajım var. Biz qalib gəldirik deyə Netanyahu əlavə edib. İsrail baş nazirinin çıxışının əvvəlində Türkiyə və bəzi ərəb dövlətlərinin nümayəndə heyətləri etiraz əlaməti olaraq iclas zalını tərk edib. Ladies and gentlemen, order. Order, please. İsrail ordusu yaxın şərqdəki müharibəni isə davam etdirir. Bugün səhər saatlarından Livanın müxtəlif bölgələrinə yenidən hava zərbələri endirilib. Livanın Səhiyyə Nazirliyinin məlumatına görə azı 25 nəfər həlak olub. Partlayışlarda bir ailənin 9 üzvü həyatını itirib. Onlardan 4-ü az yaşlıdır. Son 3 gündə hücumlar nəticəsində evlərini tərk etməli olan 30 mindən çox Livanlı Suriyaya sığınıb. Yeri gəlmişkən İsrail ordusu Suriyanı da vurub. Dəməşq vilayətində hərbi obyektə hava zərbəsi endirilib. Suriyanın Müdafiə Nazirliyinin məlumatına görə hücum Qolan təpələri istiqamətindən həyata keçirilib. Nəticədə 5 hərbiçi həlak olub, 1 nəfər yaralanıb. İsrailin Müdafiə Naziri Yoav Qalant Hezbollah'a qarşı əməliyyatların daha da intensivləşəcəyini bildirib. Hava zərbələri fonunda İsrail ordusunun xeyli sayda tankı artıq sərhəddə cəlb olunub. İsrail Müdafiə Qüvvələrinin Livana qarşı quru əməliyyatlarına başlayacağı istisna olunmur. Düşmən cəzalandırılmalıydı. Biz də onların əməliyyat qruplarına, komanda mərkəzlərinə, raket və döyüş sursatları imkanlarına və daha çox obyektlərinə zərbə üstünə zərbə vururuq. Malaxin dramatik. Yəməndəki husilər isə Qəzza və Livana dəstək məqsədi ilə İsrailin paytaxtı Təl-Əviv və Aşqelon şəhərlərini balistik raket və pualarla hədəf aldıqlarını bildiriblər. Husilərin sözçüsü bildirib ki, İsrailin Qəzza və Livandakı hücumları dayanana qədər onların hücumları davam edəcək. İsrail ordusu isə Yəməndən atılan raketin havada məhv edildiyini bildirib. Haqsızlıqla üzləşən həm Fələstin, həm də Livan müqavimətinə dəstək olaraq, Yəmən hərbi qüvvələri Təl-Əvivdəki İsrail hərbi obyektini Fələstin iki tipli balistik raketlə hədəf alan əməliyyata başlayıb. Yəmən hərbi qüvvələri həmçinin İYAFA tipli pilotsuz təyyarə ilə işğal olunmuş Aşqelondakı aktiv hədəfə hücum edib. Hər iki əməliyyat uğurla nəticələnib. İlkin Əli, ATV Xəbər.